sənədlər imzalandı. Və eseri dağılandan sonra hər kəs düşündü ki, artıq dünyada demokratik bir inkişaf başlayacaq, bütün ölkələr demokratiya keçəcək, hətta müəyyən o dönəm əsərlər də yazıldı. Məsələn, Fukuyama'nın demək, tarixin solunun əsəri yazıldı, hansında ki, o konkret qeyd edirdi ki, vaxtilə iki demək, ideologiyalar arasında bir mübarizə gedirdi kommunizmlə, deməli faşizm arasında və təbii ki bunların da alternativi liberalizm idi və sonuç olaraq kommunizm faşizmə qalib gəldi, sonra da liberalizm kommunizmə qalib gəldi və bundan sonra liberalizmdən daha yaxşı ideya yoxdur, yəni insanoğlu ondan daha yaxşı bir ideya, ideologiya kəşf etməyibdir, bundan sonra bütün dünya liberal olacaq, demokratik olacaq, amma bu baş vermədi, müəyyən bir dönəm məsələn, Amerikanın bir liderliyi altında keçdi eseri dağılandan sonra. Çünki aydın idi ki, soyuq müharibə idi və bu soyuq müharibədə iki əsas blok var idi da. Və biri dağıldısa, təbii ki, obrisinin lideri ABŞ idi və hamı, hər kəs ABŞ-a bir lider kimi baxırdı və ondan bir gözləntiləri var idi ki, inkişafla bağlı, demokratiyayla bağlı və hətta yeri gəlmişkən öz əsərində Axırıncı Şans adlanan əsərində Zbigniew Brzezinski bu haqda yazır ki, Amerika çox böyük səhvlər etdi, çünki eseri dağılandan sonra bütün dünya Amerikaya bir legitim lider kimi baxırdı. Yəni o baxımdan ki, Amerikadan ədalət gözləyirdi. Amerikadan daha düzgün dünya düzəni gözləyirdi və hər kəs bunu Amerikadan gözləyirdi. Və bu gözlənti də legitim idi. Amma təəssüflər olsun ki, Amerika çox böyük səhvlər etdi. Bu haqda indi mən danışsam çox vaxtınızı alacağım sözsüz ki. Və hal-hazırda vəziyyət ondan ibarətdir ki, gördüyümüz post-sovet məkanında artıq Rusiya bütün avtoritar rejimlərin protektoratına çevribdir. Hər bölgədə, o cümlədən də, yəni post-sovet məkanının fərqli-fərqli bölgələrində və ilk növbədə də Cənubi Qafqazda da əsas moderator rolunu oynamağa çalışır. Elə yeri gəlmişkə 44 günlük indi ikinci deyirlər, amma mən ona 3-cü Qarabağ müharibəsi deyərdim. 3-cü Qarabağ müharibəsinin sonuclarından birisi də odur ki, Rusiya bu bölgədə öz gücünü daha da artırdı və bugün məsələn elə Qarabağ məsələsində Erməni-Azərbaycan münasibətlərində əsas moderator rolunu məhz Rusiya edir. Yəni bu təbii ki, Qərbin, ilk növbədə də ABŞ-ın, ABŞ prezidentlərinin səhv siyasətləri nəticəsində baş verir sözsüz ki. Və hətta biz görürük ki, Rusiya nəinki post-sovet məkanında avtoritar rejimlərə dəstək verir. O hətta fərqli-fərqli qitələrdə yerləşən ölkələrə, avtoritar ölkələrə dəstək verir. Məsələn, Suriyaya, məsələn, Venezuelaya, Kubaya və s. və əlaxirə. O cümlədən də Afrikada bəzi ölkələr var ki, onlara da hətta dəstək verir. Yəni, vəziyyət budur. Və bu səhv siyasət, məhz Qərbin səhv siyasəti və ilk növbədə ABŞ-ın bayaq dediyim kimi səhv siyasətinin nəticəsi idi. Bir bu məsələni qeyd edelim. İkinci məsələ də odur ki, əslində demokratiya ilə bağlı. Düzdür, yəni bütün bunlar aydındır ki, dünyada gedən proseslərdən, yəni hər ölkədə, yaxud hər bölgədə demokratiyanın inkişafı, yaxud liberalizmin olub-olmaması, təbii ki, beynəlxalq sistemdə gedən proseslərdən və yaxud regional proseslərdən asılıdır sözsüz ki. Amma demokratiya nədir? Demos və kratosdan yəni götürəndə, yəni xalqın hakimiyyəti, məhz xalqın hakimiyyəti. İndi Amerikanlar çox iş görə bilərlər və yaxud yaxşı işlər də görə bilərlər, pis işlər də görə bilərlər. Amma demokratiyanın qurulması, indi konkret məsələn söhbət Azərbaycandan gedirsə, çünki bizi daha çox maraqlandıran təbii ki Azərbaycandır. Bu Azərbaycan xalqının işidir. Azərbaycan cəmiyyətinin edəcəyi bir işdir. O cümlədən də Gürcüstan cəmiyyətinin, Gürcüstan xalqının, yaxud Ermənistan xalqının, Rusiya xalqının və s. və əlaq var. Yəni, bu demokratiyanı ilk növbədə biz özümüz daxildə istəməliyik, bunun üçün müəyyən işlər görməliyik, amma təbii ki, xaricdən də bunun üçün müəyyən bir dəstək olmalıdır sözsüz ki.
Yəni söhbət birbaşa hansı siyasi qüvvəyə verilən dəstəkdən getmir. Söhbət dünyada gedən proseslərdən gedir ki, məsələn, avtoritar ölkələr daha da güclənməyə başlayıb, avtoritar liderlər artıq yəni nəinki öz xalqlarının hüquqlarını pozur. O cümlədən də öz elə bir ki, sərhədlərin çərçivəsindən çıxıb dünyada fərqli-fərqli yəni qitələrə yaxud ölkələrə, regionlara belə müdaxilə edirlər. Və bu müdaxilə olduğu təqdirdə də təbii ki, demokratik ölkələr bunun qarşısını almalıydılar. Və situasiyanı o yerə çatdırmamalıydılar ki, məsələn, post-sovet məkanında və yaxud Cənubi Qafqazda avtoritar rejimlər, ilk növbədə də Rusiya kimi avtoritar bir ölkə at oynansın. Bunun üçün nə etmək lazımdır? İndi mən bilmirəm, bu demokratiyalar samitində bugün və sabah nələr danışılır. İndi siz dediniz bayaq gündəmi korrupsiya qarşı mübarizə, avtoritar deməli avtoritarizm, sonra insan haqları və s. Yəni bu mövzular aydındır, amma orada hansı qərarlar veriləcək? Bu çox önəmlidir. Və strateji olaraq məsələn ABŞ sadəcə bu demokratiyalar samitini bir dünyaya biz demokratiyanı istəyirik abu havasını yaratmaq üçün mü edir? Yoxsa həqiqətən də onun strategiyası var? Mən açıq hələ bu strategiyanı görmürəm, açığını deyim sizə. Və bu strategiya sadə bir strategiya olmamalıdır. Məsələn, Putindir, gəlin Putinə qarşı iqtisadi sanksiyalar yeridək. Və yaxud deyərim ki, hansısa bir avtoritar ölkədə gəlin buna qarşı iqtisadi sanksiyalar deməli, qəbul edək. Bununla olmayacaq, yəni bu mümkün deyil. Və yaxud deyəlim ki, hansısa bir fondlara, deyəlim ki, ABŞ-ın və yaxud Avropa Birliyində olan müəyyən fondlara daha çox maliyyə vəsaiti ayırmaq ki, bunlar, deyəlim ki, fərqli-fərqli ölkələrdə mediaya dəstək versinlər, yəni müstəqil media dəstək versinlər, nə bilim, qeyri hökumət təşkilatlarına dəstək. Yəni, bununla olmur bu işlərdə sadəcə. Bu belə deyək də, bu məsələnin ən xırda bir tərəfidir də, belə deyək, xırda bir hissəsidir. Mən düşünürəm, mən strategiya deyəndə mən daha qlobal bir məsələləri nəzərdə tuturam. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, bir, əgər siz, məsələn, post-sovet məkanında olan ölkələrə və yaxud demokratik olmaq istəyən və qərbin institutlarına inteqrasiya etmək istəyən ölkələri, məsələn, konkret deyəndə Ukraynanın Gürcüstan. Siz həqiqətən də öz institutlarınıza nəinki inteqrasiya etməlisiniz, siz onların təhlükəsizliyinə qarantiya verməlisiniz. Məsələn, vaxtı ilə Azərbaycana qarantiya verilsəydi, məsələn, mən bilirəm ki, 90-cı illərdə situasiya tamamilə fərqlidir. Və yaxud 2000-in əvvəlində həm dünyada, həm də Azərbaycanda situasiya tamamilə fərqlidir. Və deyəlim ki, Azərbaycana elə ilk növbədə, məsələn, Heydər Əliyev dönəmində, yeri gəlmiş ki, bu haqda Vəfa Quluzadə bir neçə dəfə çıxış etmişdi. Məsələn, Azadlıq Radiosunda mən onun bir çıxışını dinləmişdim. Vəfa Quluzadə də bilirsiniz də, yəni ki, prezident administrasiyasında xarici siyasətə cavabdeh olan bir şəxs idi Heydər Əliyev dönəmində. Məsələn, o deyir ki, Heydər Əliyev əslində NATO ilə inteqrasiya etmək istəyirdi. Sadəcə qarantiyalar verilmirdi. Yəni, təhlükəsizlik qarantiyası verilmirdi. Və bu gün də eyni şəkildə, məsələn, Gürcüstana məsələn təhlükəsizlik qarantiyası verilməli idi, amma bu edilmədi. Eyni şəkildə Ukrayna qarantiya Rusiya müqabilində verilməkdən söhbətdir əsasən. Belə deyil. Yəni məsələ burasındadır ki, post-sovet məkanında baxın, kim demokratiya yolunu tutursa, məsələn vaxtı ilə Əbülfəz Elçibə demokratiya yolunu tutmuşdu. Bu nəyinə sonuclandı? Rusiya bizi cəzalandırdı. Yəni, Qarabağ işğal olundu və 7 rayonumuz işğal olundu. İndi Ermənistan burada iştirak edirdi, yaxud Ermənistanın əliyindən edirdi, amma sonuc etibarilə Ermənistanın arxasında Rusiya durmuşdu. Məsələn, Rusiya olmasaydı, Ermənistan heç bir kilometr belə Azərbaycan torpaqlarını işğal edə bilməzdi. Bunu hər kəs bilir. Və bu dəqiqə biz də açıq görürük ki, məsələn, Rusiya susqunluğunu saxlayır, susur və bunun nəticəsi də olaraq da Azərbaycan torpaqlarının böyük bir əksəriyyətini işğaldan azad etdi. Niyə?
Çünki elə Əbülfəz Elçibə kimi Ermənistanda da dəyişikliklər baş verdi 2018-ci ildə və bir demokrat, yəni bu keçmiş Sovet nomenklaturasına, part nomenklaturasına daxil olmayan, yəni bu elitaya daxil olmayan bir şəxs gəldi, Paşinyan gəldi hakimiyyətə və demokratik islahatlara başladı. Və təbii ki, burada Ermənistanı cəzalandırmaq lazım idi. Eyni şəkildə Saakaşvili gəlmişdi hakimiyyətə Gürcüstanda və demokratik islahatlara başlamışdı və daha müstəqil siyasət yürütməyə başlamışdı. Ona görə onu cəzalandırdılar Gürcüstanı. Eynisi Ukraynanın başına gətirildi. Yəni, qərb bu ölkələrə, hansılar ki, demokratiya qurmaq istəyirlər, demokratik olmaq istəyirlər, bunlara garantiya verməli idi və real garantiyalar verməli idi. Onlara elə garantiya verilməli idi ki, onların torpaqları işğal olunmasın, onların torpaqlarında gəlib Rusiya oturmasın. Bax, bunlar edilməli idi. Amma bunun yanında da, məsələn, deyəlim ki, Rusiyanı durdurmaq istəyirlərsə və yaxud digər avtoritar rejimləri durdurmaq istəyirlərsə, bax, adı bir şey isə deyim də, onların bütün maliyyət, o korrupsiya yollarını bağlamalıydılar. Bunun üçün nə etməlidirlər? İlk növbədə, məsələn, dünyada özlərinin yaratdıqları offshore-ları bağlamalıdırlar. İndi baxın, offshore-lar haradadır? Məhz qərbin özünün yaratdığı məkanlardadır. Bu offshore-ları bağlamalıydılar. Bir, bu offshore-lara, yaxud deyəlim ki, hansısa bir ölkə qərbin nəzarətində deyilsə, bir offshore yaradırsa, yaxud yaradacaqsa irəlidə, ora haradan pul gəlir, haradan çıxır, bu da hamısı, belə deyək də, SWIFT sistemi, IBAN və digərləri, məhz bu maliyyə sistemi hal-hazırda qərbin nəzarəti altındadır.